Venesuela Azərbaycanla əlaqələrə böyük önəm verir və iki tərəfli münasibətlərin daha da inkişaf etdirilməsini zəruri sayır. Prezident İlham Əliyevlə görüşdə ölkəmizdə işgüzar səfərdə olan Venesuela prezidenti Nikolas Maduro belə deyib. Venesuelanın mühəndəyətinin üzvlərində COVID-19 testinin nəticəsinin pozitiv çıxması səbəbindən video konfrans formatında keçirilən görüşdə beynəlxalq təşkilatlar çərçivəsində o cümlədən qoşulmama hərəkətində OPEC formatı çərçivəsində birgə uğurlu fəaliyyətdən danışılıb, iqtisadi sahidə əməkdaşlığın genişləndirilməsinin zəruriliyi qeyd olunub. Prezident İlham Əliyev Venesuelanın hər zaman Ermənistan-Azərbaycan münaqişəsinin ölkəmizin ərazi bütövlüyü çərçivəsində həllini dəstəklədiyini vurğuladı. Dövlət başçıları iki tərəfli münasibətləri və qarşılıqlı maraq doğuran məsələləri müzakirə ediliblər.